Cənab Nazir, deməli Azərbaycanda Fransanın agent şəbəkəsinin aşkar olunması ilə bağlı məlumat yayıldı və Cənubi Qafqazla bağlı, Mərkəzi Asiya ilə bağlı və Şərqi Avropa ilə bağlı, hətta Moldova və Ukrayna ilə bağlı şəbəkənin məhz Azərbaycanda aşkarlanması nədən xəbər verir? Təşəkkür edirəm. Mənim cavabım yəqin ki, mənim hansısa digər məsələlərə müdaxilə edib onları şərh etməyim tam düzgün olmaz. Mənim cavabım isə Xarici İşlər Nazirliyi olaraq bizim iştirak etdiyimiz proseslər bizdə olan məlumatlara əsaslanacaq və həmin bu məlumatlar əsasında mən onu qeyd edə bilərəm ki, Fransa Azərbaycandakı səfirliyinin iki diplomatik statusa malik əməkdaşı persona non grata elan edilmişlər. Lakin burada bir məqam da var, mən onu, bu məlumat ictimai məkanda getmişdir. Ancaq bundan öncə mən onu da qeyd etmək istərdim ki, burada bir aydınlıq olsun. Ondan iki gün öncə tərəfimizdən Fransa səfirliyinə nota göndərilmişdir. Həmin adamlarla bağlı Azərbaycan dövlət orqanlarında ciddi faktların mövcudluğu bildirilmişdir və bu məsələlərin araşdırılması vacibliyi, zəruriyyəti bildirilmişdir və belə bir araşdırmanın aparılması üçün, belə demək olar ki, onlar dəvət edilmişdir. Yəni, bunun üçün ancaq diplomatik immunitetə malik olan insanların belə bir araşdırmada iştirak etməsi üçün təbii ki, həmin dövlətin razılığı tələb olunur və Fransa Respublikası həqiqətən də öz əməkdaşların dedikləri kimi günahsızlığında əmindilərsə, onlar buna girə bilərdilər. Ancaq oradan heç bir cavab daxil olmadı. Onlar bunu yalnız inkar etməklə məşğul idilər və belə olan təqdirdə Fransa səfiri Xarici İşlər Nazirliyinə dəvət olundu. Azərbaycan ərazisində bu qanunsuz işlərin həyata keçirilməsi ilə bağlı Fransa diplomatik statusa malik şəxslərin tərəfimizdən səfərə etiraz edildi və həmin iki əməkdaşın 48 saat ərzində ölkə ərazisini tərk etməsi və Azərbaycanda arzu olunmaz şəxs elan etməsi barədə rəsmi nota təqdim edildi. Mən onu da qeyd etmək istərdim ki, cavab tədbiri olaraq dünən heç bir əsas gətirilmədən və bizdən fərqli olaraq heç bir konkret ortalığa dəlillər və faktlar qoymayan Fransa, bizim Fransadakı səfirimiz Leyla Abdullayeva dünən Fransa kinlə çağırılmışdır və orada, belə demək olarsa, qarşılıqlıq prinsipi əsasında da bizim iki diplomatımızın Fransada arzu olunmaz şəxs elan edilməsi barədə nota təqdim edilmişdi və eyni üsuldan 48 saat vaxt müddəti qoyulmaqla Fransa tərəfi də bunu bu formada təqdim etmişdir. Yenə onu qeyd etmək istərdim ki, bizim etdiyimiz, atdığımız addımla Fransanın atdığı addım arasında çox böyük fərq var. Biz konkret olaraq sübutlarla, dəlillərlə, faktlarla danışırıq və biz bu araşdırmanı aparılmasına tam açıq və şəffaf şəkildə təklif etmişdik. Hansından ki, Fransa imtina etdi və hesab edirik ki, Fransa tərəfindən bu heç bir əsası olmayan atılan addım Fransa-Azərbaycan münasibətləri kontekstində növbəti səhv bir addım idi.